Azərbaycan xalqını salamlayıram. Başda prezidentimiz olmaz şərti ilə nazirlərimizi, bütün məmurları hamısını salamlayıram. Deməli, bizim İsmail rayonunun Diyallı kəndindən, yoldaşım bu kənddəndir. Həmin kənddə doğulub, böyüyüb, başa çatıb. Yəni, çox razıyıq. Vilayət Eyvazovun qəbulunda oldum, çox razı qaldım. Yəni, heç belə gözləmədiyim belə bir hadisə oldu ki, o cümlə nazir, o cümlə insanları qəbul edib dinləyirdi. Sonra polis rəisini, İsmail rayonunun polis rəisini çağırdı, ona tapşırığını verdi. Sağ olsun, o da gəldi, işçilərini göndərdi, sahə müvəkkilini, başqa bir işçini göndərdi, oturdular. Mənim həyətdə hasarımın bir hissəsi yox idi. Həmin o bir hissəsini vurmaq istəyirdim. Ona görə də gəlib oturdular işçilər, o hissə vuruldu. Sonra arasından 2 gün keçdi, getdim razılıq yazdım, çox təşəkkür elədim nazirlikdə, İsmail rayonunun polisində, cənab Vilayət Eyvazova, onun işçilərinə. Arasından 2 gün keçdi, məmur, icra hakimiyyətinin işçisi, Diyallı kəndinin, həmin Şamon Noğayev gəlib, yığıb, dəstə yığıb, elə bil ki, burada nə olub, nə baskın eləyiblər, bütün həyəti nə günə qoyublar. Mən həmin onun şəkillərini də, videosunda mən sizə göndərəcəm. Gəlib, bütün həyəti, deməli, Səbzəliyev Azad, Vaqif oğlu, Şamoyla Xaloğludular. Şamoyla ikisi birləşib, yığıb dəstə, qadın, kişi, nə bilim, kim qabaqlarına gəlib, öz qohum məğrəbələrini yığıb gəlib, töküb həyətə, həyətə heç Sumqayıt hadisəsi belə olmamışdı. Ermənilər gedəndə heç bu cürlə evləri bu cürlə dağıdıb, bu cürlə viran qoyub getməmişdilər. Mən də yaxşı ki, evdə olmamışam. İnanın, mən evdə olsaydım, bunlar məni öldürərdilər. Onu da qeyd edeyim ki, Nahid müəllimlə çox razı danışır. Mən, yəni, bilmirəm, tanımıram. Çox razı danışırlar ki, necə lazımdır o cürlə, yəni, layığınca işini yerinə yetirəndi. Bilmirəm, bu Şamo belə söz deyirlər, kənddə danışırlar ki, deyir ki, mənim arxamda Nahid müəllim durub. Bilmirəm, həqiqətən elədi, yoxsa yalan deyir. Və yaxud da ki, bu bir qurum yaradıb, nəsə o quruma üzvdür, nədirsə onlara arxayındır. Mən inanmıram ki, heç vaxt icra hakimiyyəti belə bir şeyə yol verməz, qanunsuzluğa yol verməz. Yəqin ki, bunun özünün bir qurumu var. Evlatları olub, evlatlarını adını qoyub Heydər, prezidentimizin adını, keçmiş prezidentimizin, birinə də Mehriban xanımın adını qoyub. Yəni ki, bilmirəm, indi əgər onun atası Rəhman adında bir kişidir, mən onu tanımıram, eşitmişəm adını. Əgər o adı qoyubsa, o uşaqlara o ad verilibsə, yəqin ki, oğlunun bu əməllərindən xəbəri yoxdur, bu səhvə yol verməyə imkan verməz. Bunu bilmirəm, indi bundan nə ad qoyaq, gəlin. Diyallı kəndində ayaq yolu nədir? Həyət evində, kənddə ayaq yolu qazıb, başsız qadın yoldaşı rəhmətə gedib, o ayaq yolunu gəlib bağlatdırıb. Bu adam neynəməlidir? Bax, bu sual görün, nə qədər çətin bir sualdır. Ondan başqa bütün kənddə kim bir dənə tərpənir, gedir, onu sökür qoyur. Kim bir dənə toyuq hini tikməyə imkan vermir. Evin üstünün şiferi qırılıb damır, o şiferi dəyişməyə imkan vermir. Pəncərələr, köhnə dədə-babadan qalan taxta pəncərələr, pəncərəni dəyişib plastik qoyur, gəlib söktürüb təzədən yerinə taxta pəncərəni qoydurur. Bu nə qədər haqsızlıq ola bilər ki, belə bir şey olsun. Bundan bizim prezidentin, yuxarı qurumların, nazirlərin xəbəri yoxdur. Xəbəri olsa, bu cürlə səhvə heç kim yol verməz. Deməli, mən o günləri polis rəisinin yanındaydım. Düşdüm aşağı, gördüm telefonum nə qədər zəng gəlib. Yığıblar, qonşular məni ki, həyət
bir gündədir ki, elə bir ki, Paşinyan gəlib bura. Heç erməni də elə bir şey eləməyib. Mən polis rəisinə dedim, xəbəri yoxdur. Prokurorluğa məlumat vermişəm, xəbəri yoxdur. Bir başçı yox idi. Həmin günü başçı yox olmayıb rayonda. Onun birinci mavini Mahmud müəllim qəbul eləyib. Çox yəni məmnun qaldım, çox razı qaldım. Çox belə necə lazımdırsa o cürlə, necə tərifə layiq, necə deyirdilər Mahmud müəllim belə. Yəni mən heç vaxt olmamışdım. Birinci dəfə gördüm. Çox razı qaldım. Yəni çox nə deyə bilərəm adam haqqında. Polis işçiləri də gəldilər, elədilər, durdular. Onlar o tərəfə gedəndən sonra bu söküb kimə arxayındır bilmirəm. İndi o ya o quruma arxayındır, ya dediyi kimi özü kimi. Mən heç kimdən qorxmuram. Arxamda Nahid müəllim durub. Mən ona da inanmıram ki, Nahid müəllim yəni bu cürlə heç kimə ixtiyar verməz ki, istədiyi elə, istədiyi dağıt, istədiyi sındır. Cəmaət onu nə zülmlə qazanır. Mən pensioner adamam. Nə zülmlə yığıb onu dəmir almışam, vurmuşam. O dəmirləri indi özünüz görüb dəhşətə gələcəksiniz ki, belə bir şey Azərbaycanda yəni ola bilər. İndi mən hamıdan, bütün nazirlərdən, bütün məmurlardan xahiş edirəm. Buna bir hüquqi qiymət verin. Başqa bir xahişim yoxdur. Təşəkkür edirəm. Elim üzümdə qaldı. Bəs mən başqa vaxtı səndən pul istəyəndə deyirsən ki, pulum yoxdur. Bə nə oldu?